Davam edirik. Gəncədə Şəhidlər Ölməz, Vətən Bölünməz layihəsi çərçivəsində çəkilən Vüqarlı Dağlar və Mübarizin Yolu ilə adlı filmlərin təqdimatı olub. Gənclər Fondunun maliyyə dəstəyi, Müdafiə Nazirliyi və Aqrar İnkişaf Könüllülərinin təşkilatçılığı ilə ərsəyə gətirilən ekran işləri aprel döyüşlərində həlak olan vətən oğullarına həsr edilib. Vüqarlı Dağlar filmi şəhid polkovnik Vüqar Yusubova Mübarizin Yolu ilə adlı ekran əsəri isə əsgər Altun Dəmirliyə həsr olunub. Filmlər Gənclər Fondunun 11-ci qrant müsabiqəsinin qalibidir və çəkilişlər Bakı, Sumqayıt, hər iki şəhidin anadan olduğu Şəmkir rayonunda aparılıb. Ekran işlərinin ssenari müəllifi və rejissoru Röyal Əliyev, operatorları Şaban Cəfərov, Rafiq Əliyev, Yağmur Firuz, layihə rəhbəri Ağgül Əhmədovadır. Hər iki filmdə şəhidlərin valideynləri, qohumları, dostları və yaxınlarının xatirələrinə geniş yer verilib. Layihənin əsas məqsədi ondan ibarətdir ki, gənclər arasında vətənpərvərlik ruhunun yüksəldilməsi və aprel şəhidlərinin geniş ictimaiyyətə təqdim olunmasıdır. Bildiyimiz kimi, müasir devrimizdə texnologiyanın inkişafı ilə əlaqədar olaraq, nəinki yeni yetmə və gənclərin, hətta orta nəsli nümayəndələrinin belə kitaba marağının azalmasına səbəb olmuşdur. Mən bu səbəbdən də şəhidlərimizi kinematografiyanın imkanlarından istifadə edərək geniş kütləyə çatdırmaq qərarına gəldim. Vüqarlı Dağlar və Mübarizin Yolu ilə filmlərini Gəncədə Müdafiə Nazirliyinin hərbi qulluqçuları, şəhər ictimaiyyətinin nümayəndələri, tələbə və gənclər izləyiblər. Ekran işləri tamaşaçılarda dərin təəssürat yaradıb. Mənim oğlum düzdür, vətən yolunda, Azərbaycan yolunda, el yolunda, atana yolunda hələk olub, öz canını qurban verib. Amma bu mən üçün fəxirlidir ki, mənim oğlum şəhid olmaqla ucaların ucalarındadır. Bugün bizim izlədiyimiz film çox təsirli oldu. Şəhidlərimizin həyat yolu ilə daha yaxından tanış olduq və biz bir daha qürur duyuruq ki, bizim Azərbaycanımızda, bizim respublikamızda belə oğullar var, belə cəngavərlər var. Bundan əvvəl Şəmkir rayonunda ictimaiyyətə təqdim olunan filmlərin paytaxtda və digər bölgələrdə də nümayiş etdirilməsi nəzərdə tutulur. Elnur Vahidoğlu, Emin Məmməsadə, Gəncə.